Dünyanın cəngini alan COVID-19 bir sıra sahələrə mənfi təsir göstərdi və bu özünü qiymətlərdə də əks etdirib. Belə ki, dünyada ərzaq qiymətləri ümumilikdə 5% bahalaşıb. Bitki yağları, şəkər və süd məhsullarının qiymətləri nisbətən artıb. Bununla da qlobal taxıl məhsullarının qiymətləri illi rekord göstəricisinə çatmağa davam edir. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının yayımladığı hesabata əsasən, qlobal ərzaq qiymətləri güclü tələbin və dolların zəifləməsi səbəbindən ardıcıl olaraq 4-cü aydır ki, sentyabr ayında da artmağa davam edir. Həmçinin ərzaq qiymətlərinin bahalaşmağının səbəblərindən biri də pandemiya ilə bağlıdır. Bəs maraqlıdır, dünya ərzaq böhranı təhlükəsi ilə üzləşə bilərmi? Dünyada ərzağın bahalaşması Azərbaycanda qiymətlərə təsir edəcəkmi? Hal-hazırda bütün dünyada ərzaq bazarında kifayət qədər, hiss olunacaq qədər qiymət artımı müşahidə edilir və bu ərzaq bazarındakı inflasiya ilk növbədə Amerika Birləşmiş Ştatları federal ehtiyatlar sistemi tərəfindən pul emissiyasının kəskin şəkildə artımı ilə bağlıdır. Mən hesab edirəm ki, yaxın həftələrdə və aylarda ərzaq bazarında inflasiya bütövlükdə dünya üzrə daha da dərinləşəcək və təsadüfi deyil ki, Azərbaycanda da son həftələr ərzində biz idxalın artımının şahidi oluruq. İdxal da kifayət qədər Azərbaycanda ərzaq bazarı ilə ciddi əlaqəli olduğuna görə hesab edirəm ki, yaxın həftələrdə və aylarda bir qədər də idxal üzrə artım ölkəmizdə çoxalacaq. Qeyd edək ki, Azərbaycan dünyada bahalaşan ərzaq məhsullarını idxal edərsə, bu bizim bazarda da qiymətlərə təsirsiz ötüşməyəcək. Çünki idxal olunan malların qiymətləri qalxan kimi bu özünü yerli bazarlarda da göstərəcək. Nilufər Səlimova, Baku TV.